ki sən nə düşünürsən? Ola bilər Nazlı. Demək sizəki Nazlı günahı yoxdur. Hə Samir. Sən anamın ölümündə əslində heç bir günahı yoxdur. Bəs bu vaxta qədər mən Nazlıyı quram çağıxı. Sən də mənə yalan danışmısan. Demisən ki, Nazlı sənə nə deyirsə hamısını yalan deyir. Yalan mən danışmışam. Bilmirəm niyə. Amma bunlar hamısını sənə deyə bilməmişəm Samir. Yox. Amma bilməisən. Sən məndə indi yalan danışırsan. Sən nazırı təvzə çıxarmaq istəyirsən. Sən istəsən məndən uzaqlaşasan, ona görə belə deyirsən. Yox, mən vicdanımı təmizləmək üçün bunu deyirəm. Yox. Amma bilməisən. Vicdanımı təmizləmək istirsən? Hə? Das ben, mənim vicdanım. Pesmenin vicdanı vicdan deyil. Mən axı öz vicdanımı tapdalı idim. Bağışdı mən səni. Səni itirmək istəmirdim. Onu yürüdə bilmirdim. Amma mənim vicdanımı itirmədən qorxmurdum. Nə qon. Birə baxırsan ki. Elçiyə getdiyiniz qızdır da? Çık çıq. Ciddi et. Vəzs? Aha da. Mehri. Rəmsan olub? Yəqin həyecanlıdır. Bəli. Evet. Siz nə danışırsınız? Bu hardan çıxdı? Lamia xanım, vasiyyətnamədə nə yazılıbsa, onu bitməyə məcburuq. Mən istəsəm də indi pulları bunun adına keçirə bilmərik. Xahiş edirəm, məni qutarın bu zülümdən. Təəssüf ki, mümkün deyil. Nə təşvə. Keçirtdir, keçirtdə. Gərassaq <Sessizlik> ki, tu dişini görürdən. Sən də ürəyləndə axı, o dişini görürdə. Sənin oyunlarında hə? Mən də deyirəm axı, niyə belə gəlib rahat oturub burada? Güy adıma pulları keçirdir. Utamırsan sən? Yaxşı, bəs. Bəs nə bəsdi? Ay olsun deyirəm sənə. 7000 pullarını göstəyeyim sən. Sezar İnanasan da, inanmasan da ataşodur. Səncə <Sessizlik> ataşın səsi də dəyişə bilər, üzü də dəyişə bilər. Amma ürəyi eynidir, o səni sevir. Səncə mənim səndən belə danışmağıma səbəb yoxdur? Mənim ataş öyrəyim ağrıyır, Səncə? O sənə görə mənim edə bilmədiyim hər şeyi eləyib. Dinam olsam. Vax. Bu da evimizin açarıdır. Evimizi də qaytarır. Bunu da ataş eladı. Mərebəxə, sən onu doğrudan sevmisən? Hə? Bəs sən yalan danışdınız, bəsdirən? Ey! Görüm həyətsizliyə baxı. Uşağın başını görünəcəyib. Ah, oh, nə! No. Sən mehinə iç getmisən? Hə, bilmirdik qız kimdi. Sən də getmişdin. Nə ona aparmışdım. Oğlum nəyinə? Şöhret gəldi, yalvardı ki, "Sən mənim anamsan. Getməyim üçün elçiliyə. Mən də xətrinə dəymək istəmədim." Nə bilirdim axı, mehinin növbəti fırıldağıdır. Bir dəqiqə, Esmerxam, axı bu mehinin burada qohum əqrabası yox da yoxdur axı. Siz kimin qabslığına gedimsiz? Mən nə biləydim? Biz nə biləydik, qızım? Olana var ki, özü kimi yalançıları yığıb tökmüşdü də. Yox. Ah, ana! Mənə niyə deməmsiz? Hiç getəndə baxmırsınız kimə keç gedirsiz? Orxan. Sakit ol bala. Sən əsəbləşmək olmaz. İndi bir işdir də elədim də. De.

bağışla Samir. Sən düz deyirsən. Bunların hamısını bilmək sənin haqqını idi. Türkan. <laughs> Türkan. Sen indi mənə deyirsən ki burada Nazlı'nın hiçbir günahı yoktu. Ben Samir. Nazlı günahsız. İnam varam sənə. İnam varam sənə. İnam varam sənə. Samir Mən sən itirməkdən qorxurdum. İstəmirdim səni itirmək. Bağışla. Işte, planlayıram. Bankda haqqı salmağın mənası yox idi. Ay yaxşı görək, ağla öyrətmə mənə. Gördüm ki sənin yalanın. <laughs> ana qayıqı. Onu içirəm. Mənim bu olanlardan xəbərim yox idi. Ay nə olar? Belə səbəb olmadı. La pulğumu ağrtdı mən. İndi görərsən. Pulları sənin adına keçitmək üçün əlimdən gələni eləyəcəm. Hey də deyirəm, uparamırsan bu qədər yalan danışırsan sən? Gəl bilmirəm mən. Gəl bilmirəm, əksəriniz nədir? Hə? Bilmirəm. Sənin məqsədin mənim qullarımı almaqdır, almaq. Şərti də özün qoydurub durursan. Sən özün eşittin ki, bu şərti mən qoymamışam. Hə, bəsdir də, bəsdir də. Mən çox gözəl biliram ki, sənin məqsədin məni başqası ilə evləndirməkdir. Sevgini elbinə almaqdır. Budur sənin məqsədin. Yox, Sən bunu istəyirsən. Yoxsa əl verirsən. Mən heç qızımı o elvinə vermərəm. Yaxşı nə deyiram ki? Bilirsən, mən haçan sənə inanaram? Bilirsən haçan? Haçan. Pulun yarsın məni qaytarıb mənə elvinlə evləndirirsən. Bax onda mən sənə inanaram. Gəlisəmən sənə inam bura. Niyəməm sevgilim sovuq qarşıladız? Ay azığınız küstü getdi? E? Oğlum, e, bilirsən? Bilmirəm. Bilmək istəyirəm. Əsmər xala, alınə bacı. Ölçü getdiyiniz qızdır da? Oğlum, bilirsən? He, bilmirəm, e? bilmək də istəmirəm. Boşdurum. Niyə? Ha? Niyə sən qarşılaşılırsan? Alxan, biz səninlə dostuduq. Velidə danışmadın. Biz yenə dostuq. Am biz dostuq deyirik. Nə dostla? Dost, dost. Bir daha kızı karşılayabilmedi ze. Ben giderim çölde çöl pişiği şey kimi yaşayarım. Şöhret. sənə dəxli yoxdur. Yaxşıdır, ana. Mən istəmirdim ki, lamiya pulları öz adına keçirsin. Yoxsa bir sən ki, məni çox belə işdütməyəndə. Nə olur olsun. Sən belə şey eləməməlidiz. Üzr istəyirəm. Bağışla. Ana, sən məni gözü tox böyütmüsən. He, mən indiyə qədər heç kimin neçliyində gözüm olmadı. Lakin bacım gedəndən sonra Səmmənam anodulan bacı. Diləmlə demək istəmirdi. Səm ilə şeylərdə həmişə səbr eləməyi bacar. Onsuz da pulu lamayanın adına keçirdə bilmədi. Ya nə, nə yaxşı. Nə yaxşı. İndi lamıya məni daha çox bezdirəcək. Qənat eləyəcək. Niyə? Nə oldu ki? Ehbarə xanım vasiyetində şərt qoyulmuş. Nə şərt? 3 ildən tez Lamya pulun yarısını ala bilər, amma bir şərtlə ki, mənim razılığım olan adama ərə getsin. Necə yəni? Əgər mənim razılığım olmadan bir adama ərə gedərsə, heçnə ala bilməyəcək. Şərt budur. Bəs ona deyir. Lamya bilir ki, bu planı mən qorumuşam. N Nədir ki, nə istir ki? Dini istəyirsən ki, pulun yarısını adıma keçirdəsən? Onda Elvinlə evlənməyimə icazə ver. Bax belə. Cün, cüt, cüt, cüt görsən. Aycım. Nəsi? <laughs> ne oldu yine ne oldu ne istiyorsun ha? Haydi. Canım. <laughs> Ezan'la Elimizden gelen ele Hiç ne iş istemedi. Ataşın ben olduğuna inanmadı. Ataş özvel aldı. Belə elə məklə iş nə işi olur? Oğl, səbirli ol. Ataş. Ağışda. Sən bizə görə şey vit. <laughs> gəşəyim, gəşəyim. İndi nəslikcə ürəyimiz partdır. Sizin o şeirə də əlimə keçirəm. Ailə üzü bir-bir dağdacam bir-bir. <laughs> <laughs> Həm onu səd-bəxt eləyəcəm. Yəqin <laughs> olaraq kömək eləməyəcəksən də, hə? Heç bilmirəm, nəyin. Çox bezmişəm. Bircə onu istəyirəm ki, Lamia bizdən əl çəksin. Lamia elini əldəlsə. Analar, elə danışma. Onsuz da mən sənə elvinə verən deyiləm. Sən də mənə azırsan, ana. Nə bilirsən, e, bu plan əvvəlcədən qurulmayıb. Bəlkə Mehbəri xanımın planıdır. Ah, hə? Lamiyov indi ondan istifadə eləyir. Ölənin dalıyacan belə danışma. Həm də Mehbəri xanım belə iş görməz. Yaxşı səhv dedim. Mehbəri xanım görməz. Amma Lamiyov indiki vəziyyətdən istifadə eləyir. 100%. Bilmirəm, bilmirəm nə edəyim. Çox bezmişəm. imkan verməyək onlara bundan istifadə etəsinlər ha? Hə? İmkan verməyək. Gə biz də plan quraq. Nə plan? Biz. Əgər bu fürsətdən lamiya istifadə etsə, biz yenə pis vəziyyətdə qalacağıq. Gəl eləyək ki, bu, o qalsın pis vəziyyətdə. Diceyəm تامیر şöhret Burada niye oturmuş lan? Kü küsmüş he? Aa, biz... ha baba bize ha? Ha. Küsmüş ha. Mehinsiz'e be. Haberim var. Zenginlerime de cevap vermir, Whatsapp'a girmir, internete girmir, et yana gelir. Oh, tapa bilmirəm. Narahat olma. Sevirse barışacağım. E... Ben bilirsen ne kadar küsmüşüm. Yani. 3 səma başqa yaxşı adamlar məni həyata qaytardı. İzənə bax. Mənim həvəsim ölüb idi. Ev özüm öldürəsə. Ayox, ayox. Gət, hə gət zənc. Yaxşıdır. Mənim həvəsim ölüb idi. Bənə baxır. Məhənnəsiz görən kim qaşıq getdi? Niyə ağladı getdi? Bir söz deməcəksən? Mənim reymi partladırsan ay sən. Bir söz də niyə getdi? Demə bir şey olsa dəyər Heç, ey oxdur. Tutur. Dur yerə yə. Ayox, eyox. At tutur. Dur. O. Belə. Çay çay. Otur musan bax. Bu yaxşı. Səninlə danışırsan sevgi, lazım deyil belə bir şey. Ana, məna qulağı as. Mən nə deyirəm ki? İstəsən ancaq lamiyə bizdən istifadə eləsin hə. Biz kimsənin haqqını yeyə bilmərik. Biz heç kimin haqqını yemirik ki. Yalnız ki Mehbərə xanımın ayırdığı puldan bizdə də pay var da. Düzdür? Bir də sənin ağzından belə sözləri eşitməyim. Ana, onu eşitməyim, bunu eşitməyim. Bax, əgər Lamiyaya pul lazım olsaydı, niyə sən şərtinə razı oldun da, hə? Niyə o sənin qabağına şərt qoyurdu? Bəsdir sevgi. Bəsdir, bir də nə qulaq asdım mənə. Ba, bəsdir. Lamiyəyə pul lazım deyil. Lamiyəyə lazımdır ki, sevgini ayaq altına alsın. Satsın. Tapdı alsın sevgini. Lamiyəyə lazımdır ki, sevginin hisləri ilə məmnəsin. Başqa heç nə lazım deyil. Yəqin ki, sən də buna imkan verməyəcəksən, düzdür? Vermicəsən də qurban olmana nə olar? Vermə xahiş edirəm. izlətməyə dəcoxdur. Bilirəm sənin yanında günahkaram. Bəlkə də sən məni çox sevməmsən. Bəlkə də indi bu dəqiqə sən mənə nifrət eləyirsən. Amma sənin yanında yadında pis adam kimi qalmaq istəmirəm. Türkan çox pis adam. Çıx gedib söhrə danışır, çıxıb. Mən danışmamış, hiç yana giden deyiləm. Mən axıra kimi qulaq asmalısın. Ne var? Ne bakıyorsun? Usta işine Soruşanda cevap vermiyorsun. değil abi olsun ben beynim götürmüyor. Ne var ya? Geçmeye yerim yoktu ona göre geldim. Küsmüş ama hasta sizde. Ne var? Mən xam yeməyə səbəb. Can, hər şey hazırlamışam sənin üçün. Əla boş bişirmişəm. Yarpaq dolması, aş da var. Digərsə? Onu da küçümüşəm, he. Ye, sonra küs. Yaxşı? Yaxşı. Can. Yaxşı, şıx. İndi nə yeyəcək? Sabr eləyəcək başqa yolu yoxdur. Salam. Salam. Nə səlazımdı qızım? E, Mən ataş lazımdı. Adımıza ləkə gəlməsin icazə verə bilmədik. Ana, bə nəyə ehtiyat eləyirsən ki? Ər məsləhət bilməsəydi heç mehbarə xamdı pulları advokata çıxıtmazdı də. Deməli o da öz qızından ehtiyat eləyir. Qorxuram. Axı niyə qorxursan? Bax görək bir dəfə də biz birləşək, hə? İkimiz bir yerdə olaq. Qamiyə alsın elədiklərimin cavabını. İnan da mənə. İnan ki, mənim gözüm pulda deyil. Nə deyirsən? Bu mövzuda mən sənə yalan danışmışam. Çünki səni itirmək istəmirdim. Tükan bəsdir. Yox. Sambir, sən bir mənim sözümü qulaq as. Bilirsən? İndi nə ki mənim atam mənə görə səni həmişə narahat eləyibdi. Söz verirəm ki bundan sonra mənim atamla səndən iş olmayacaq. Əgər istəsən ağzı ilə də danışarım. Nə lazımdır, tək qalmaq istəyirəm. Bilirsən, Samir. Əgər sən nazını seçsən, mən səni hiç bağlamayacağam. Seçim səndə. Telefona cevap vermir. Whatsapp'a girmir. Mesajlara bakmır. Yani, yani mektup yazım sana. Gözüm görünür sağlık. Onu yiyip lağrı çıkaları yiyip. O evde bir lağrı çıkaları yiyip. Peki şekilin alını yazın. Hoşçakalın. Hep geçen gün. Bunun şekli burada ne Titirəmirəm məsən. Get sevgilindən soruş. Nə hesabına? O, o niyəsən mənim? Seçim şansı verdiyin üçün çox sağ ol. Həncə titirəm. Biz öz payımıza düşən burdan götürərik də. Çox xərc etmirik ki, heç kimin haqqına girmirik. Siz ataşağırdan tam yeyirsiniz. Nə qovun şəkilsən də nə yeyir?